Qapı arxasında qalan şagirdlər. ATV xəbərin qaynar xəttinə belə bir müraciət daxil olub ki, uşaqları məktəbə buraxmırlar. Bunu əks etdirən görüntüləri də göndəriblər. Söhbət 115 nömrəli məktəbdən gedir. Uşaqlar hansı səbəbdən məktəbə buraxılmır? Bu barədə hazırlanan reportajı izləyək, hər şey aydın olacaq. Bu görüntülər Binəqədi rayonu 115 saylı tam orta məktəbdəndir. Dərsə gecikən şagirdlər düz 45 dəqiqə məktəbin ərazisində buraxılmır. Görüntülərin izi ilə üst tutduq təhsil ocağına. Şagird və valideynlər dedi ki, bu artıq adi hala çevrilib. 45 dəqiqə uşaqlar çöldə qalır. 8 tamam oldu, qapı bağlanır, raşotkanın başından içəri tullananlar da olur. Gedikənləri içəri buraxmırlar, deyirlər ki, 1-45 dəqiqə burada dayanmalısınız. İkinci dərsə buraxırlar içəri? Bəli. 5 dəqiqə gecikdim qoymurlar. Təz bağlayırlar. Oradan yazıq şükür ki, bağlı. Burada dayana bilərik. Həyətə girmək olmaz, qapını bağlayırlar. Dünən də biz gəldik, bir dərs qaldıq çöldə. 9-u işləmiş, qapını bağlayırlar. Mənim də sinif yoldaşlarım məcbur qalır, buradan yuxarıdan dəmirdən hoppanır. Şagirdin dərsə gecikməsinə haqq qazandırmaq olmaz. Bəs onların 45 dəqiqə məktəbdən kənarda gözlədilməsi necə? Qanuna uyğundumu? Bu suala cavab tapmaq üçün məktəbə daxil olmağa çalışdıq. Ancaq bizi də saatlarla məktəbin bağlı qapıları arxasında gözlətdilər. Nəhayət ki, cəhdlərimiz fayda verdi. Məktəbin təlim-tərbiyə işləri üzrə direktor müavini Zahid Canayev dedi ki, yayılan görüntülər əsassızdır. O, əlbəttə ki, fakt deyil. 8:00-da qapı bağlanmır. 15 dəqiqəyə qədər şagirdlər girişəndə onları dərhal buraxırıq içəri. 15 dəqiqədən artıq girişənlər 5-6 nəfər yığsanda onları faya yaparırıq, yaxud da at salınır. Söhbət edirik, təşkilatçı danışır, mən danışıram. Bakı şəhəri üzrə təhsil idarəsindən isə ATV xəbərə bildirildi ki, əlavə şərhə ehtiyac yoxdur. Məktəb rəhbərliyinin verdiyi açıqlama kifayətdir. Ağcəl Əsgərli, Əziz Əzizov, ATV xəbər.